Yuxuda aldanmaq, xəyanət etmək nə deməkdir? Yuxu sahibi həmişə etimad etdiyi insanlara ev sahibliyi etməlidir. Yaxın gələcəkdə insanı çətin bir proses gözləyir. Bu müddətdə ailəsindən dəstək alacaq və möhkəm qalacaq. Yuxuda həyat yoldaşı tərəfindən aldadılmaq. Yuxu görən həyat yoldaşından şübhələndiyindən bu cür yuxu görür. Psixoloqlar bunu həddindən artıq impulsiv olması ilə əlaqələndirirlər. Yuxu sahibi həyatında olanın dəyərini bilməlidir və buna görə yaşamalıdır. Bu həm də insanın iş həyatında problemlərlə qarşılaşacağını göstərir. Bu stressli dövr Fayal Peres üçün çətin olacaq. Xüsusilə empatiya etməyə və sakit qalmağa çalışması lazım olduğu da şahi edilir. Yuxuda sevgilisi tərəfindən aldanması Şərhçilər tez-tez bu cür yuxuları risk kimi təsvir edirlər. Bu, insanın sahib olduqlarını itirmək riski ilə üzləşə biləcəyini göstərir. Yuxu sahibi böyük bir addım atmadan əvvəl ağsaqqallarına və ətrafındakı insanlara müraciət etməlidir. Yuxuda sevgilisi tərəfindən aldanmaq həm də insanın uzunmüddətli bir iş həyatına sahib olması deməkdir. Sevdiyiniz bir xəyalda aldadılmasına dair ətraflı şərh və fikirlər üçün buraya vurun. Yuxuda əri tərəfindən aldadılmaq. Yuxu görən üçün bu vəziyyət xəyali ola bilər. Gündəlik həyatında belə şübhələr varsa, insanın yuxularında görməsi normaldır. Yuxu sahibi heç bir şey olmadıqda belə bir yuxu görürsə, oturub düşünməlidir. Zaman keçdikcə insanın həyatında müxtəlif çətinliklər və problemlər ortaya çıxacaq. Məhkəm və özünə inamlı mövqeyi sayəsində bu problemləri aşsa da, ən kədərli tərəf özü olacaq, yuxuda aldadılmış və ağlayan. Tez-tez bir yuxuda ağlamaq problem və can sıxıcılıqdan qurtulmaq deməkdir. Ağlamaq konsepsiyası insanın daxilinə mənfi enerjinin atılması kimi müəyyən edilir. Sahibini aldadıb yuxuda ağlayırsa, bu həm də insanın ailəsi ilə problemi olması deməkdir. Yaxın gələcəkdə bir problem olacaq. Bu problem insanı dərindən üzəcəkdir. Yuxusunda gördüyü fəryadla kədərindən qurtaracaq və rahatlaşacaq. Yuxularda aldatmaq və ağlamaq təfsirçilər tərəfindən alınacaq sınaqların sonunda bir rahatlama kimi qəbul edilir. Yuxuda xəyanətə tutulmaq. Yuxuda xəyanətdə tutulmaq yuxu görəninin bir sirrinin açılması deməkdir. Bu vəziyyətin ən ağrılı tərəfi insanın bu sirrinin ortaya çıxmasının səbəbinin onun yaxın dostu olmasıdır. Yuxu görən yaxın və səmimi bir dost tərəfindən xəyanət ediləcək. Xüsusilə həyatına aldığı yeni insanlarda müvəffəq olmayan bir yuxu görən sahib olduğu şeyin dəyərini bilməlidir. Bir yuxuda aldadıcı tutulmaq da utant verici bir hadisənin baş verəcəyi deməkdir. Nişanlısını yuxuda aldatmaq. Yuxu tərcüməçiləri bu cür yuxuları çox müsbət şərh etmirlər. Şəxsin nişanlısına xəyanət etdiyini görmək ailə üzvləri ilə birlikdə çıxacağı deməkdir. Tədbir o qədər böyüyəcək ki, ailənin böyükləri müdaxilə etməli olacaqlar. İnsanın tezliklə təkəbbürlü və aqressiv biri ilə qarşılaşacağı da yazılır. Nişanlısını görmək xəyanət və zina deməkdir. Yuxu sahibi düşünəcəkləri addımlar atmalı və düşünməlidir.